Bugün 2020-2021-ci tədris ili üzrə peşə təhsil pilləsinə tələbə qəbuluna qeydiyyat başlayır. Peşə təhsili almaq istəyən şəxslər 10-24 avqust aralığında qəbul.vet.edu.az platformasında ödənişsiz qeydiyyatdan keçə bilərlər. Qeydiyyatdan keçmiş namizədlərin elektron ərizədəki məlumatlarının doğrulduğu yoxlanıldıqdan sonra müraciət edən şəxsin ixtisaslar üzrə seçimi sistem tərəfindən təsdiqlənir. Qəbul prosesində 5 ixtisas seçmək mümkündür. Müraciətlər barədə məlumat şəxsi kabinetin bölməsində yenilənəcək. Bu il peşə təhsilində bir sıra yeniliklər var. Valideynini itirmiş və valideyn himayəsindən məhrum olan şagirdlər, əlilliyi olan şəxslər, şəhid ailəsinin üzvləri, 20 yaşına çatmış və birinci dərəcə əlilliyi müəyyən edilmiş, valideyni olan, lakin aylıq gəliri yaşayış minimumundan aşağı olan şəxslərin təhsil haqqı dövlət büdcəsi hesabına ödəniləcək. Bu il qəbul üçün 18.260 yer ayrılıb.